Xocalı soyqırımı bizim hamımız üçün ağır dərd, faciədir. Ondan ölkə daxili rəqiblərə qarşı hər hansı formada istifadə olduqca lazımsız qınanlası haldır. Amma nəyi desən, məhz bu mövzuda uzun illərdir müxalif düşərgə rejimin ağla gəlməz iftira dolu ittihamlarına məruz qalıb. Odur ki, tarixi həqiqətlərin üzə çıxması, cilalanması üçün Əliyev rejiminin öz rəsmi sənədlərinə istinadən bir xırda, amma çox vacib xatırlatmanı edəcəyik. Soyqırım nə zaman olub? Bəli, 1992-ci ilin 26 fevralında. Cəbhə nə zaman hakimiyyətdə olub? 92-ci ilin mayından 93-cü ilin iyununa qədər. Cəmi 13 ay. Dövlətin fundamentinin qoyulduğu, odlu-alovlu müharibənin getdiyi bir zamanda, elədirmi? Biz azərbaycanlılar qisas anlamında nə etmişiksə elə o zaman etmişik. Bunu döyüşən, hətta döyüşdən yayınıb konluqda gizlənən fərarilər də çox yaxşı bilir. Müzəffər ordumuz o zaman Xankəndinin lap astanasında idi. Bu məsələnin mənəvi hərbi tərəfi. İndi maddi tərəfinə baxaq. 1993-cü ilin 20 fevralında o zamanki dövlət başçısı Prezident Əbülfəz Elçibəy Xocalı faciəsi zamanı həlak olanların ailələrinə maddi yardım verilməsi barəsində Prezident sərəncam verir. İndi isə keçirik yapçıların ulu öndərinin zamanına. 93-cü ilin yayından o artıq hakimiyyətdə idi. Yəni 93-cü ildə o 6 ay hakimiyyətdə olub. Bu dövrdə Xocalı ilə bağlı onun hər hansı bir addım atdığına şahid olmuruq. 94-cü ilə baxaq, bir şey varmı? Bomboşdur. Bəs 95-də necə? Doğrudan mı heç bir sərəncam falan olmayıb? Yox, o da olmayıb. Yaxşı, bəs 96-da necə? Axı Heydər Əliyevin artıq prezident kimi müddətinin yarıdan çoxu keçib, hələ də Xocalı soyqırımı ilə bağlı bir şey yoxdurmu? Məyus olacaqsınız. Təəssüf ki, belədir. Nə sərəncam var, nə təminat, nə də başqa şey. Tamam, 97-ci ilə baxaq. Ürəyimizə damıb ki, nəsə olacaq. Var, var, yanılmadız, amma nə? Gəlin birlikdə tanış olaq. Sərəncam, Xocalı soyqırımı qurbanlarının xatirəsinə sükut dəqiqəsi edilməsi barəsində Azərbaycan Respublikası Prezidentinin sərəncamı. Bakı şəhəri 25 fevral 1997-ci il. 93-cü ildən 1995-ci ilin mayına qədər, yəni atəşkəsə qədər hərb sahəsində itkilərimizdən də söz açmağa gərək yoxdur. İstinadımız Mədəniyyət və Turizm Nazirliyinin 2012-ci ildə nəşr etdiyi Xocalı soyqırımı 20 bibliografiyasındandır.